sevgi mezarda, yüreği azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta, atıldı namus. Yüreğler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, para gepiydi, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara zinetti namus. Geyretti namus, bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet hatta, ayaklar altta, atıldı namus. Oldu, yakşı yol. Bugün hiç yere gitmeyeceğiz sanki. Yok, hara gidebilirim ki? Bilmiyorum. Senin hemişe birdenbire müxtelif planların emele gelir. Yok, narahat olma. Eğer geçsem zen gelip diyeceğim. Yaxşı, özünden müqayyet ol. Nese lazım olsa mene zen gele. Yaxşı. Yemeği hiç ne istemirsen ki? Hmm? Mən ümumiyetle soruşuram. Kadınlar hamile olanda üreyleri nese istiyir? Yok, evde her şey var. Üreğim nese isteyen de yeyirəm. Narahat olma. Ha, yaxşı, onda salamat kal. Yaxşı yol. Helali. Alo. Selam aleyküm güzel. Necəsən? Nədir, tanımadın? Mənəm Hilalə. Tanıdım. Elə ona görə təəccübləndim. Niyə? Mənə niyə zəng eləmsən? Sənin hal-əhvalını soruşmaq istədim. Bəsdir, məni güldürmə. Əgər nəsə vacib söhbətin varsa, onda de. Yoxsa telefonu söndürəcəm. Mənim vacib söhbətim var. Sən harda qalırsan? Niyə soruşursan? Elə belə, qonaq gəlmək istəyirdim. Nə? Lazım deyil, sağ ol. Mən heç bir qonaq qəbul eləmək istəmirəm. Yaxşı görək, söhbət eləyərdik də. Bəsdir, Hilalə, mənim başımı xarab eləmə. Düz deyirəm. Mən dəyişmişəm. O gün atamla anam bizə qonaq gəlmişdilər. Oturub yaxşıca söhbət elədik. Başa düşmürəm, sən nə demək istəyirsən? Gələndə nə demək istədiyimi deyəcəm. Yox, başa düşdün, dedim ki, yox. Hə, yaxşı görək, onsuz da tapacam. Mən az qala dəli olmuşdum. Dünən az qala ölmüşdüm. Onda niyə mənə zəng eləmədin? Necə zəng eləyim? Yanımda ərim var axı. Nər, indi də birdən-birə ailəli oldu. Ailəm əvvəldən var idi, sənə demişdim. Yox, deməmişdin. Sən demişdin ki, boşanmısan, heç kimin yoxdur. Yaxşı, oldu, gəl dava eləməyək. Ümumiyyətlə, niyə onun yanına qayıtdın? Niyə yenə onunlansan? Səni başa düşmürəm, Nadirə. Mən özüm də başa düşmürəm. İndi peşman olmuşam. Bu adam da indi yaman ağıllanıb. Deyir ki, mən müalicə olunmalıyam, bir yerdə xoşbəxt yaşamalıyıq. Onun sözlərindən lap bezmişəm. Onda nəyə gözləyirsən axı? Qaç da. Nə bilim, qərara gələ bilmirəm. Yaxşı, sonra zəng eləyərəm. Oldu. Məni qorxutdun. Kimlə danışırdın? Rəfiqəmlə. Telefonu ver baxım. Nə? Deyirəm, telefonu ver bura. Yaxşı da, nə danışırsan?
Sana dedim telefonu ver. Sen yine oğlanla danışırsan ha? Eşdirəm anacan, salam əleyküm. Əleyküm salam, necəsən? Yaxşıyam anacan, siz necəsiz? Yaxşıyam, sağ ol. Elə mən özüm də sizə zəng eləmək istəyirdim. Əlişir dünən evə gəlmişdi? Yox, gəlin. Əlişir gəlməmişdi. Dünən evə gəlməmişdi? Yox, gəlməmişdi. Vay, anacan, mən narahatam. Əlişir heç zənglərə də cavab vermir. Əgər gəlibsə, düzünü deyin. Qızım, Əlişir polis şöbəsindədir. Polis şöbəsində? Orada neynir? Bura gəl, qızım. Burada sənə izah eləyərəm. Gəlməyinə gələrəm, amma indi deyin, anacan. Ona böhtan atıblar. Şər ataraq tutdurublar. Nə şər, nə böhtan, anacan. Qadınlardır? Hə, bir qadındır. Bir qadın ondan şikayət edib. Necə yəni? Bu ola bilməz, anacan. Bilmirəm, bilmirəm. Ona görə deyirəm ki, şər atıblar. Bilmirəm, bu kimin işidir. Əslində, biz hələ nə baş verdiyini bilmirik. Bilmirik, qadın pul istəyir, yoxsa başqa nəsə. Nə olub, oğlum? Əlişirin yanına girə bilərəm? Yox, xala, indi olmaz. Siz biraz gözləməlisiniz. Ah, niyə? Əlişir yaxşıdır. Ona nəsə olmayıb ki, oğlum? Yox, yox, hər şey yaxşıdır. Dedim axı, Əlişir sağ salamatdır. Sadəcə onu şərləmək istəyirlər. Narahat olmayın, xala. İlahi, adamlara nə olub axı? Niyə belə eləyirlər? Niyə mənim baş aşağı dolaşan oğluma şər atıblar? Siz narahat olmayın. İnşallah hər şey yaxşı olacaq. Heç kim başqasını durduğu yerdə həbsxanaya saldıra bilməz. Ha, siz hələ müəllimə deməmsiniz? Yox, deməmişəm. Necə deyə bilərəm? Onsuz da nə qədər problemimiz var. Düz eləmişsiniz. Demək lazım deyil. Mən də imkan daxilində hər şeyi burdan tezliklə buraxmağa çalışacağım. Ömrün uzun olsun oğlum, gör nə inirsən. Belə də şey olar. Problemlər bizdən əl çəkmir oğlum. Ha. Hər şey yaxşı olacaq hala. Siz çox da narahat olmayın. Biz Əlişiri azad eləyəcəyik və lazım gəlsə ona şər atanlara qarşı tədbir görəcəyik. Ay, doğrudan? Ha. Qalan şeylərdən narahat olmayın. Çox sağ ol oğlum. Gözəl. Uf, ay Allah, bu nə axmaq gündür belə. Bircə bu çatışmırdı. Başa düşmədim. Məni deyirsən? Hə, səni deyirəm. Niyə gəlmirsən? Ümid eləyirəm, yenə bizə gəlməmsən. Düz tapmasan, mən elə sizə gəlmişəm. Gedə bilərsən. Əlişir evdə yoxdur. Mənə sən lazımsan, Əlişir yox. Sənə kim lazım olursa olsun, indi mümkün deyil. Mən çox tələsirəm. Hər şey yaxşıdır. Əlişirin başına heç nə gəlməyib. Başa düşmədim. Əlişirə nə ola bilər ki? Mən hardan bilim? Sadəcə soruşdum, görürəm əsəbisən. Ümid eləyirəm Əlişirə, sən şər atmamsan. Nə şər gözəl, nə danışırsan? Bu dəli olub? Buyurun. Ha. Düz eləyib gəlmisən. Hə. Lap darıxırdım. Hə. Qərara gəldim... Gəlib bir sizə baş çəkim, müdir. Çox sağ ol. Özün nə ilə məşğulsan, hansı işə düzəlmirsən? Yox, düzələ bilmirəm. Niyə? Nə bilim, heç yerdə bir iş tapa bilmirəm də. Düzünü desəm, sizdən məsləhət almağa gəlmişəm. Hə, buyur. Siz hələ o dediyiniz klinikanı açmamısınız ki? Yox, hələ dəqiq deyil. Hələ ki, bir qərara gəlməmişəm. Aydındır. Açsaz məni ora işə götürəcəksiniz? Səni götürməyib kimi götürəcəm? 100%, amma ona qədər sən elə belə gəzəcəksən? Yox, mən elə belə gəzmirəm, iş axtarıram. Artıq hər yerdən soruşmuşam. Nəyə görəsə işə götürmürlər, başa düşmürəm.
Mənə bax. Sənin üçün vacibdir ki, iş xəstəxanada olsun. Başqa işlər də çoxdur. Yox, təkcə ona görə yox. Mən istənilən yerdə işləyərəm. Mən mühafizəçi lazım olan yerlərin hamısına getmişəm. Hətta bir gecə klubuna da getdim. Gecə klubuna? Hə. Onlar elan vermişdilər ki, mühafizəçi lazımdır. Mən də gedib onlarla danışdım, dedilər ki, götürmürlər. Soruşdum, niyə götürmürsünüz? Dedilər, səni götürə bilmərik. Niyə onlar belə ayrı seçkili eləyirlər, bilmirəm. Mənə nə oldu be? Hə? Bax, siz deyin də. Güyə mən gecə klubunda işləyə bilmərəm, o iş mənliyi deyil. Özləri yaşca məndən balacaqları. Dəhşətdilər, valla. Məsələ onda deyil. Sadəcə, gecə klubunda əzələli, güclü, dağ kimi yekəpər oğlanlar işləməlidir, bildin? Sən çox xırdasan, balacasan. Mən deyidim, ondan məşğul olmuşam, müdür. Hə, baxın. Sən heç vaxt təslim olmursan. Əvvəlcə hər tərəfli təhqiqat aparmaq lazımdır. Yalnız ondan sonra məhkəmə günü təyin olunacaq. Bu uzun çəkəcək mənim balam. Bilmirəm, hər dəfə bir cür olur, nə bilim. Ümid eləyirəm, içəri soyuq deyil. Bəs yemək, yeməkləri normaldır? O barədə narahat olmayın. Mən axı buradayım, xala. Ona heç nə olmayacaq. Hə, çox sağ ol, oğlum. Amma yenə də ona görə narahatam. Çünki ora həbsxanadır. Düzdür. Yəqin barmaqlıqlar arxasında oturmaq əsil zülümdür. Elədir. Amma siz o barədə fikirləşməyin. Niyə özünüzə əzab verirsiniz? Möhkəm olun. Hələ bu günləri gülüb yada salacaqsınız. Ərişir burada qalmayacaq. Mən sizə söz verirəm. Cahangir, sənəm gəldi. Ha, gəldi? Hə. İfadəsini alacaqsan? Əlbəttə. Onu sorğusal otağına aparın. Oldu. Sənəm dedi? Ha, sənəm. Sənəm burada nə inir? Onu şahid kimi çağırmışam. Necə yəni? Nədir? O hadisə yerində olub? Ha. Deyir ki, həmin vaxt ora çatıb. Belə çıxır ki, oğluma şər atan sənəmdir, düzdür? Təəssüf gələdi. Mən indi gelib ondan danışacağım. Biz hələ sizlə danışacaq, xala. Yaxşı. Siz gözləyin. Ay, əclaflar. Bu problem yenə də o qalibə görə yaranıb. Onlar bizim ailəmizdən əl çəkəcəklər ya yox. Alo? Necəsən? Narahat eləmədim. Eşidirəm. Hə, nə olub? Hər şey yaxşıdır? Mən elədim ki, yeni xəbər olub olmadığını öyrənim. Var. Nədir ki? Amma yaxşı xəbər deyil, pis xəbərdir. Əlişiri tutublar, Fərhad. Niyə tutublar? Başa düşmədim, nə olub? Onun üstünə şər atıblar. Şər atıblar? Kim şər atıb? Mən orasını bilmirəm. İndi polis şöbəsindədir. Cahangir zəng eləmişdi. Qaynanam da hazırlaşıb indi ora getdi. Aydındır. Deməli, evdə heç kim yoxdur? Yoxdur, təkcə əmim qalıb. Doğrudan. Hələ ona mənlə gözəl barəsində bir söz deməmsən? Yox, deməmişəm. Mən bunu ona necə deyim axı? Onsuz da mənə inanmayacaq. Əgər istəyirsənsə, özün gəl. İndi evdə heç kim yoxdur. Əmimlə özün rahat danışa bilərsən. Doğrudan. Amma mənim birdən-birə gəlib, hələ də gözəllə görüşdüyümü deməyim qəribə olar. Səncə elə deyil. Nə fikirləşirsən? Mən də heç bilmirəm necə olar. Bir yolunu tap da. Bir şey elə. Nəsə hərəkət eləmək lazımdır. Əgər belə sakit dayansaq, vaxt itirmiş olacağıq. İndi o hazır evdə təkdir. Fürsətdən istifadə elə. Düz deyirsən. İndi gələrəm. Nəysə, gəlincə bəlkə yolda bir şey fikirləşdim. Yaxşı. Oldu. Əlişiri, sən özün çağırmısan. Amma eləsən də ondan şikayət ərizəsi yazmısan. Əlbəttə yazmışam, düz eləmişəm. Başqa nə edə bilərdim? O mənim işçimin namusuna toxunmaq istəyib. Sən buna əminsən?
Həh, mən gedib öz gözlərimlə görmüşəm. Məndən əlavə, iki polis nəfəri də gördülər. Dayan, sən özün də yaxşı bilirsən ki, Əlişir elə oğlan deyil. Bəlkə düzgün başa düşməmsən. Bəlkə bir anlaşılmazlıq olub. Nə demək istəyirsiniz? Sizcə mən, ora gələn iki polis nəfəri hamımız axmağıq? Sizə deyirik ki, öz gözlərimizlə görmüşük. O bənövşəni vurub yıxmışdı. Qaldırıb, divanın üstünə qoymağa çalışırdı. Yaxşı ki, biz vaxtında gəldik. Yoxsa, bilmirəm nələr olardı. Sən düzgün eləmirsən. Nə? Deyirəm ki, düzgün eləmirsən. Dərhal bu hoqqabazlığa son qoy. Qabaqçıdan deyim ki, əks halda sənin özünə pis olacaq. Sizi başa düşmədim. Burada nə baş verir? Əlişiri xilas eləmək üçün mənə hədə qorxu gəlirsiniz? Mən sadəcə sənə xəbərdarlıq eləyirəm. Əgər sənin bu kələkləri nəticə verməsə, onlar sənin özünə ciddi problem olacaq. Mən sadəcə bunu demək istəyirəm. Mənə baxın, cənab müstəntiq. Siz neçə vaxtdır Əlişirin ailəsinin tərəfində olmuşsunuz. İndi görün sizə nə deyirəm. Bu dəfə siz onu xilas eləyə bilməyəcəksiniz. Çünki mən tək deyiləm. Şahidlər çoxdur. Başa düşdünüz? Təəssüf ki, indi sizin gücünüz çatmayacaq. Sən həddini aşırsan. Niyə mənim arvadıma zəng eləyirsən? Ha? Onu sən narahat eləyirsən. Hey, başa düşmürsən? Sənə deyirəm ki, o mənim arvadımdır. Yaxşısı budur, xoşluqla əl çək. Yoxsa sənin payını verəcəm. Nə? Yaxşı, yaxşı. Haradasan? Orada ol, indi gəlirəm ora, bildin? Dayan, bir dəqiqə Azad. Sən ara gedirsən. Sənə dəxli yoxdur. Axı, hara gedirsən? Nə olardı? Beysatla görüşmək istəyirsən? Hə, görüşmək istəyirəm. Nəsə sözüm var? Belə eləmə, lazım deyil. Niyə? O buna layiq deyil, axmağın biridir. Nədir, ondan qorxursan? Başa düşmürsən, mənim ondan heç bir münasibətim yoxdur. Mən sadəcə narkotik istədim. Məni düzgün başa düşməmişsən. Mən hər şeyi düzgün başa düşmüşəm. Sən onunla sadəcə tanış deyilsən. Mən aldatmağa cəhd eləmə. Səni burada bağlayaram. Heç bir axmaqlıq eləmə. Hoqqa çıxarma. Mən əvvəlcə sənin sevgini öldürüb sonra qayıdacağam. Alçaq. Gözdə, dayan, xahiş eləyirəm. Anacan, anacan, indi nə edəcəyik? Sakitləş, qızım. Hələ heç nə həll olunmayıb. Niyə belə qorxursan, balam? Əlişir hardadır? Onu niyə hələ də buraxmayıblar? Buraxacaqlar. Amma sən sakitləş, yaxşı? Anacan, axı nə baş verib? Bu necə olub? Nəsə bilirsən? Hamısı şər böhtandır, qızım. Hamısı böhtandır. Onu tutturmaq istəyirlər. Amma alınmayacaq. Biz qoymayacağıq. Narahat kim? Olma. Kim onu tutturur? Kim bunu eləyir? Sənəm. Sənəm? Hə, o ləçər. Mənim oğluma tələ qurub. Əlişirin məsələsi ilə bağlı vəziyyət nə yerdədir? Bilmirəm. Hələ məlum deyil. Niyə səni çağırmırlar? Burada nə edirsən? Mənim ifadəmi dünən alıblar. Yəqin bugün sənəmi çağırıblar. Bu lap axmaqlıqdır. Başa düşmürəm. Necə belə bir qərara gəlmişsiz axı? İndi bunun fərqi yoxdur. Nə dəyişəcək? Əsas odur ki, bizdə alındı. Görəcəksiniz, Əlişiri tutacaqlar. Hələ sevinməyə tələsmə. Siz Əlişirin atasının kim olduğunu və əlinin hara çata biləcəyini bilmirsiniz. Atası çətin ki, qanuna qarşı çıxa bilsin. Düzdür. Əlbəttə, o qanuna qarşı gedə bilməyəcək. Amma öz haqqını da heç kimə yedirtməyəcək.
Dedim axı, onun əli hər yerə çatır. Oğlunun şərböhtanla həbs olunmasına imkan verməyəcək. Məncə onu tutacaqlar, yaxşı şeylər fikirləşin. Sən niyə belə hərəkət elədin? Sən bilirsən axırda nə olacaq? Əgər hər şey üzə çıxsa, sizə cinayət işi açacaqlar. Sizə həbs eləyə bilərlər. Mən bu işi qalibə görə elədim. Sonra nə olursa olsun, qismət nədirsə olacaq. Eşidirəm. Necəsiz, xanım? Hansı xanım? Necə yəni hansı? Mən bu evdə yalnız qulluqçuyam. Bu nə deməkdir? Hə, nədir? İşə çıxmayıb, evdə oturan arvaddan xanım olar. Başa düşmədim. Ev işlərindən başımı qaldıra bilmirəm. Ondansa işləsəydim yaxşıydı. İndi oturub qəhvə içirdim. Vay, vay, vay. Əzizim, niyə belə deyinirsən? Bəsdir. Yox, deyinmirəm. Sadəcə sənin sözünə cavab verirəm. Nə olub, deyəsən evdə darıxırsan, hə? Hə, biraz darıxıram. İndi nə inirsən? Heç nə, iş görürəm. Nə iş görürsən? Heç, ağıllı arvad kimi oturub, öz ərimin yolunu gözləyirəm. Bax, bu iş sənə çox yaraşır, hə? Yox, bira. Ümumiyyətlə, mən nə vaxt işə çıxacam? O barədə fikirləşmək lazımdır. Hə? Sən mənə nə qədər söz vermisən? Deyirdin ki, əgər istəsəm, mənə istənilən iş, istənilən biznes tapacaqsan, lab klinikada açacaqsan. Ay Allah, mən ümid eləyirdim ki, sən bunu yada salmayacaqsan. Amma tərsdikdən sənin yadına düşdü. Niyə? Yalan demişdin? Yox, yalan deməmişdim. Amma sənin işləməyini də istəmirəm. Heç olmasa uşaq doğulsun sonra da. O vaxta qədər evdə oturacam. Hə, nə olsun, olmaz? Yox, olmaz. Gəl bu məsələni tez həll eləyək. Mən işə çıxmalıyam. Hə, yaxşı, yaxşı, oldu. Həll eləyərik. Darıxma. Mən gec gələcəm. Hələlik. Yaxşı. Öpürəm. Hə, Abdullah, bir çay iç. Alo. Alo, salam əleyküm. Necəsən, atacan? Əleyküm salam. Mən yaxşıyam. Sən necəsən? Çox sağ ol, yaxşıyam. Atacan, mənə təcili sənin köməyin lazımdır. Nə köməyi? Nə olub? Sən yaxşısan? Yox, yaxşı deyiləm. Əlişiri tutublar, ata. Nə? Niyə tutublar? Ona şər atıblar, ata. Hal-hazırda istintak gedir. Ata, sənin yaxşı vəkilin var idi. Onunla danışa bilərsən? Onunla danış, qoy bizə kömək eləsin, nə olar? Qızım, bir dəqiqə tələsmə, dayan. Əvvəlcə mənə nə olduğunu başa sal. Qısası Əlişirə tələ qurublar. Bunu sənəm eləyib. Hansı sənəm? O vaxt bizim xəstəxanada işləyən sənəm. Hə? O Əlişiri aldadaraq çağırıb. Sonra onu bir qızı zorlamaqda günahlandıraraq üstünə şər atıblar. Sən nə danışırsan? Necə yəni? Ata, danışmağa başlasam uzun çəkəcək. O vəkili göndər, nə olar? Məsələni də ondan öyrənərsən. Qoy vəkil tez işə başlasın. Qulaq as. Hə, ata. Qızım, sən əminsən ki, ona şər atıblar? Ona sözdür, ata. Mən 100% əminəm. Sən öz tanışınla danış. Qoy işi tez öyrənsin. Sonra nə eləmək lazım olduğunu bizə deyər. Yaxşı, oldu. Başa düşdüm, qızım. Sən narahat olma. Vəkillə mən danışaram. Yaxşı, atacan. Çox sağ ol. Zəng eləyəcəm. Qulaq as. Sən özün hardasan? Şöbədəsən? Gör bir neynir. Sözümü qutarmamış, şey telefonu yaxşıdır. Söndürür. Nə baş verib, nə şöbə? Kimi həbs eləyiblər? Kürəkənini həbs eləyiblər. Göz dəyməsin, xeyir özünüzə gəlmişsiniz. Çox sağ ol. Çox sağ ol, oğlum. Artıq yavaş-yavaş sağalıram. Dəyməz. Təşəkkür eləməyin, dəyməz. Niyə sən axır vaxtlar heç gəlmirsən, oğlum? Siz yaxşı bilirsiniz ki, bizim Əlişirlə münasibətlərimiz... Bura gəlməyə yaxşı düşmürəmi? Başa düşürəm, başa düşürəm.
Çayı mənə ver, özüm süzərəm. Bağışlayın, gəlin, demək istəyirdim mənə verin. Buyurun. Əmi, bağışlayın, düşünmədən ağzımdan çıxdı, bağışlayın. İndi nə oldu, sən özünə yeni bir qız tapıb evlənə bilmədin? Yox, əmi, mən gözəli heç vaxt ata bilmərəm. Bilirsiniz, əmi, mən bunu sizin yanınızda deməyə də utanıram. Amma mənim gözəllə münasibətim hələ də davam eləyir. Başa düşmədim. O nə deməkdir? Yəni, biz telefonla danışırıq. Boş vaxtımız olanda hərdən görüşürük. Bilirsiniz, məncə o tutduğu əməldən peşmandır. Nə? Sən nə danışırsan, necə yəni gözəl sənlə görüşür? Sən heç bilirsən nə danışırsan? Yox, mənə düzgün başa düşmədiniz. Biz sadəcə köhnə tanışlar kimi görüşürük. Sadəcə köhnə tanışlar, vəssalam. Sən bu əməllərini yığışdır. O artıq Əlişirin arvadıdır, sən bunu başa düşmürsən? Qulaq as, əgər sən buna davam eləsən, mən sənin gözəlini də, səni də. Sizin bu hərəkətləriniz cinayətdir, başa düşürsən? Haqlısınız. Sizi başa düşdüm. Başa düşdüm, özür istəyirəm. Cinayət demişkən, Əlişirin məhkəməsinin günü təyin olunub? Nə məhkəmə? Onu axı tutublar. Sizin xəbəriniz yox idi? Necə yəni tutublar? Nə məhkəmə? Sən ümumiyyətlə nə danışırsan? Ey, tez də görüm. Nə olub oğlum? Niyə belə oldu? Ana, mən heç nə eləməmişəm. And içirəm ki, mən heç nə eləməmişəm. Bilirəm, oğlum. Bilirəm. Mən sənə inanıram, oğlum. Ay Allah, nə qədər problem var. Yenə də hamının yanında biabır oldum. Hirslənmə, oğlum. Demək, bu da qismətdə var imiş. Yaxşı, bunun da öhdəsindən gələcəksən, bala. Ana, artıq bezmişəm. Bezmişəm, ana. Mən heç nə eləmirəm, bilirsən? Heç kimə pislik eləmək istəmirəm, ana. Yox, mənə ümumiyyətlə heç kim lazım deyil. Axı, niyə onlar hər dəfə yenidən mənim qarşıma çıxırlar? Hər dəfə mənə yenə tələ qururlar. Niyə onlar məndən əl çəkmirlər, ana? Niyə? Yaxşı, oğlum. Sən ürəyini sıxma. Mən dedim axı, hər şey öz qaydasına düşəcək, oğlum. Sən biraz döz. Həqiqət öz yerini tutacaq. Mən buna 100% əminəm. İndi prezidentimiz üçün insan haqları birinci yerdə gəlir, oğlum. İndi insanı hansısa şər böhtana görə içəri sala bilməzlər. İndi hər şeyi soruşurlar, öyrənirlər, araşdırırlar, baxırlar. Yalnız sonra qanuni əsasla qərar verirlər, oğlum. Mən buna əminəm. Ona görə də sən heç narahat olma. Yaxşı. Atam necədir? Yaxşıdır, çox şükür. Pis deyil. Yəqin ki, ona deməmsən, hə? Deməmişəm, oğlum. Atana görə narahat olma. Vay, vay. Gör nə qədər işlər olub. Mənim uşaqlarım evləniblər, nəvələrim var. Mən yazığınsa xəbəri yoxdur. Çox sağ olun. Afərin, əhsən sizə. İncimə, ana. Sən Teymuru tanıyırsan. O həmin qızı əvvəl də sevirdi, indi də sevir. Lənətə gəlsin elə sevgini. Belə sevgi olmur. Kimisə sevmək, o demək deyil ki, hər şeydən imtina eləməlisən. İndiki gənclərə nə olub axı? Bu əsl axmaqlıqdır, axmaqlıq. Yaxşı, ana, sən narahat olma. Sənə heç nə lazım deyil ki. Yox, lazım deyil. Nə lazımdırsa mən dedim, gətir. Yaxşı, ana, gətirəcəm.
Sən bu sözləri çoxdan deyirsən. Amma görürəm, heç nə eləyə bilmirsən, oğlum. Ana, onun necə tərs olduğunu yaxşı bilirsən. Mən əlimdən gələni eləyirəm. Amma sənin elədiklərin kifayət deyil. Az da, oğul. Daha çox cəhd elə. Nə istəyirsən elə? Amma mənim balamı bura gətir. Mənim balamı. Mənə bax, əgər mən ora getsəm, onda hamınızın payını verəcəm, ha? Başınıza oyun açacağım. Elimden kurtara bilmeyeceksiniz. Benim sözlerimi kardeşine de çattır. Eşittin? Bildin? Yaxşı, bildim ama. Söz be söz ona çattır. Oldu. Ben yine geleceğim. Yok, gelme. Eğer böyle eli boş geleceksense onda gelme. Başa düştün? Oğlum, Teymur'u getir. Benim balamı. Yaxşı. Salamat kalana. Yaxşı yıl oğlum. Yolun açık olsun. Git. Elə bircə Ənvər əmi var. Deyəsən, yalnız o onlara qarşıdır. Qalanları sanki mənə qarşıdır. Niyə elə deyirsən? Bəs sənin anan? Sənin anan da var axı. Hə, anam var. Amma anam Əlişirin tərəfində olacaq, bilirəm. Çünki gözəldən canını qutarmaq istəyir. Niyə? Niyə olacaq? Qaynana gələn yola getmirlər. Hmm. Bilirsən günləri, mən elə bir tək bütün dünya ilə mübarizə aparıram. Amma nəyin bahası olursa olsun, necə olursa olsun mən gözəli qaytaracağım. Mən buna əminəm. Düz eləyirsən. Nə olursa olsun sən fikrini dəyişmə, yaxşı? Yox, fikrimi dəyişməyəcəm. Yaxşı, salamat qal. Oldu, yaxşı yol. Sən niyə mənim arvadıma zəng eləyirsən? Mən ona zəng eləməmişəm, o özü zəng eləyib. Nə deyirdi? Niyə bunu arvadından yox, məndən soruşursan? Səndən narkotik istədi, düzdür? Yox, məndən narkotik istəmədi. Zəng eləmişdi ki, Allah əhval tutsun. Mənə bax, sarsaq, sən necə kişisən? Başqasının arvadı ilə oyun oynayırsan? Mən onunla görüşəndə onun yanında əri yox idi. Sənin də hardan çıxmısan? Hey, o mənim arvadımdır. Qulaq as. Ondan aralı dur. Başa düşdün? Yoxsa? Yoxsa nə edəcəksən? Öldürəcəksən. Öldür də. Mən qorxana oxşayıram. Səndən heç öz arvadın da qorxmur. Qorxsaydı mənə zəng eləməzdi. Başa düşdün? Nə dedin? Başa düşmədim. Bu yaxınlarda ev almağa kömək elədiyimiz oğlandan danışırsınız? Hə. Oğlanı deyirəm. O indi mənim kürəkənimdir, qızımla evlənib. Hə, deməli belə. Əslində o elə də pis oğlana oxşamırdı. O qızıl oğlandır. Bilirəm, heç vaxt belə bir iş tutmaz. Mən onu tanıyıram, bu iş qurmadı. Yəni ona şər atırlar? Sadəcə sözdə? Yoxsa əllərində video və şahidlər də var, Abdullah bəy? Mənim özümdə indi ətraflı məlumat yoxdur. Hələ şöbəyə getməmişəm. Əvvəlcə şöbəyə gedək, orada öyrənərik. Mən bu məsələni eşidən kimi sənin yanına gəldim. Əvvəlcə sənlə görüşmək istədim. Aydındır. Mənə bax. Yəqin onu adi böhtana görə həbsxanaya salmazlar. Sən ona kömək eləyə biləcəksən? Çalışacağım. Bilmirəm. Əvvəlcə gedib işi öyrənməliyəm. İndi dəqiq bir söz deyə bilmərəm. Sənin nə zaman vaxtın var? İndi gedə bilərsən? Hə, əgər istəyirsənsə indi bir yerdə gedək. Problem yoxdur. Əgər siz desəsiz ki, gedək, gedərik. Çox sağ ol, minnətdaram. Sən həmişə mənə kömək eləmişsən. İndi də bu oğlanı azad elə. Sonra mən özüm sənə necə lazımdır, təşəkkür eləyəcəm, narahat olma. Çox sağ olun, müəllim. İnşallah. Eşidirəm. Yaxşısan? Sənəm? Nəyinki yaxşıyam, hətta əlayam. Nə olub? Sorğu, sual necə keçdi? İfadəmi verdim. Nə lazımdırsa dedim. Müstəntiq yəqin səni də sıxmaq istədi. Hə, mənə təzik göstərmək istədi. Amma alınmadı. Mən orada birbaşa dedim ki, Əlişər cinayət törədib. Mənim işimi zorlamağa cəhd göstərib. Belə dedin? Aferin. Əlbəttə. Ondan da yaxşı xəbər odur ki, oradan çıxanda gördüm,
Əlişirin anası ilə təzə arvadı? Gəlib orada ağlayırlar. Çıxılmaz vəziyyətdədirlər. Nə? Yalvarır ki, ərini xilas eləyək? Hə. Onlar mənə qarşı neynəmişdilərsə, mən də onlara qaytardım. Qalibi həbsxanaya salanda biz onlara yalvardıq. Xahiş elədik ki, bizə kömək eləsinlər. Amma heç kim qulaq asmadı. İndi də onların növbəsidir. Lap yaxşı olub. Aydındır. Məhkəmənin nə vaxt olacağını demədilər? Yox, hələ məlum deyil. Mənə heç nə demədilər. Yaxşı. Deməli, qayıdırsan. Hə, qayıdıram. Yaxşı, onda bura gələndə danışarıq. Oldu, danışarıq. Nə olub? Nə deyirlər? O ifadəsini verib, indi yoldadır, bura gəlir. Sonra? Sənəmin keyfi yaxşı idi. Məncə məsələ bizim xeyrimizə həll olunub. Yasin bəy, niyə bizim tərəfimizdə deyilsiniz? Niyə Əlişirin tərəfini tutursunuz? Mən onun tərəfini tutmuram. Məni o Əlişir maraqlandırmır. Sadəcə, bu düzgün deyil. Sizə deyirəm ki, ona şər atmayın. Biz ona şər atmamışıq. O mənim evimə gəlmişdi. Bəsdir görün, Bənövşə. İndi geriyə yol yoxdur. Yadınızdan çıxarın. Mənim ürəyimə xal salmayın. Onsuzdur, özümə gələ bilmirəm. Təəssüflənsəm, vicdan əzabı çəkməyə başlayacağım. Sən hələ də peşman deyilsən, düzdür? Mənə bax, ay qız. Sən hələ öz şikayətini geri götürə bilərsən. Hər şey sənin əlindədir. Hə, elədir. Onlar da qalibi xilas eləyə bilərdilər. O da onların əlindəydi. Amma qalibi həbsxanaya göndərdilər. Mən buna dözə bilmirəm. Bu haqsızlıqdır. Qalib onun arvadına barmağı ilə də toxunmamışdı. Onu neçə illik həbsxanaya atdılar. Vicdansızlar. Atacan, necə siz, yaxşısınız? Pis deyiləm, sağ ol. Gör, bir nələr üzə çıxdı. Fərhad sizi hövsələdən çıxartdı, gərək gəlməyəydi. Yox, məni yaddan çıxart. Əlişir barədə fikirləşirəm. Görəsən, indi necə olacaq? Nə ola bilər ki, ata? Onsuz da biz heç nə eləyə bilmirik. Əlişir bizə qulaq asmaz ki. Əgər gözəl həqiqətən də elə hiləgər qızdırsa, ondan heç vaxt yaxşı arvad olmayacaq. Oğlum Əlişirin qalan həyatını da məhv eləyəcək. Atacan, məncə Fərhad elə düzünü dedi. Mən də buna əvvəldən hiss eləyirdim. Fərhad düz deyir. Gözəl heç də sakit biri deyil. O əsl dəlidir. Hərdən nə dediyini də başa düşmək olmur. Əgər inanmırsınızsa, o gələndə özünüzü yoxlayın. Ümumiyyətlə, onun hərəkətləri də, özü də çox, çox qəribədir. Niyə indiyə qədər mən buna fikir verməmişəm, ha? Sən özün də deməmsən, niyə deməmsən? Bilmirəm. Fikirləşdim ki, əgər sizə desəm, sizin gözünüzdən düşərəm. Elə biləcəksiniz ki, aranı qatmaq istəyirəm. Elə buna görə də sustum, atacan. Of, niyə bizim başımız bəladan açılmış? Niyə həmişə nəsə düzələndə onun dalınca pis nəsə baş verir? Əş, başa düşmürəm. Biz heç cür sakit yaşaya bilmirik. Alo, eşidirəm. Abdullah, necəsən? Yaxşı. Sən vəkillə görüşdün? Görüşdüm, Şəhla, görüşdüm. Nə dedi? Sən ona vəziyyəti izah elədin? İzah elədim. Dedi ki, həll eləyəcək. Məncə narahat olmalı bir şey yoxdur, ötəsindən gələcək. Doğrudan? Nə vaxtdan işə başlayacaq? Elə bugündən işə başladı. Əla, çox yaxşı. Sən şöbəyə getmədin? Yox, getmədim. Hər şeyi ona dedim. Mənim getməyimin nə mənası? Əsas odur, vəkil məsələsini həll elədik. Düzdür, düzdür. Amma yenə də sən getməlisən, Abdullah. O sənin kürəkənindir.
Yaxşı Şəhla, fikir eləmə, sonra danışarıq, işim çoxdur. Yaxşı Abdullah, yaxşı. Ay, çox şükür, mən indi biraz rahat oldum. Ümid eləyirəm, nə olursa olsun həll olunacaq. Anacan. İndi burada oturmağın mənası yoxdur, qızım. Gedə evə. Yox, anacan, mən burada qalacaq. Nə? Burada nə yiyəcəksən? Anacan, mən sizlə gedə bilmərəm. Əlişir indi içərdədir. Onu necə tək qoyub gedə bilərəm, ana? Mən buna dözə bilmərəm. Dözərsən, gözəl. Səncə mənə asandı, qızım? Dünyada anadan mərhəmətli adam var, bala. Amma buna məcburam. İndi burada qalmağın mənası yoxdur. Əgər indi biz evə getməsək, qaynatan şübhələnməyə başlayacaq. Ona görə də yaxşısı budur evə gedək. Yaxşı? Mən də sizlə gedəcəm. Hə də? Evdə tək nə yiyəcəksən? Yox, anacan, yaxşı olmaz. Lap yaxşı olacaq, qızım. Mən səni burada tək qoyub gedə bilmərəm ki. Əlişir çıxanda mənə acığı tutar. Hə, yaxşı. Amma Əlişir eşitsə, məncə onun xoşuna gəlməyəcək. Qulaq as. Sabah Cahangirə zəng eləyib, sonra gələrik. Yaxşı, qızım. Gəl indi gedək. Nə olursa olsun, tək yaxşı qutarsan, anacan. Əgər Əlişir həbsxanaya düşsə, buna necə dözə bilərəm? Elə sözlər danışma, qızım. Yaxşı şeylər fikirləş. Hər şey Allahın əlindədir. İnşallah, tezliklə burdan çıxacaq. Çünki o heç nə eləməyib. Bəs də artıq. Qalq, gedək. Tez ol. Əmir, eşitmisən? Nəyi? Əlişiri həbs eləyiblər. Niyə? Kim həbs eləyib? Niyə həbs eləyiblər? İndi şöbədədir. Güya hansısa qızı zorlamağa cəhd eləyib. Nə? Hə, ona bu yoldan şər atıblar. Hə. Mən səhər gözəli gördüm. Harasa tələsirdi. Gördün, mən sənə nə deyirdim? Sən nə danışırsan, hə? Sən deyirdin ki, onu biabır eləməyək. Ona elə şey yaraşmır. Yaxşı adamdır. Bu da sənə yaxşı adamın əməli. Bilməyə, bilməyə, ağzına gələnə danışma. Nə olar? Yəni, doğrudan ona şər atıblar? Bəli, şər atıblar. Başa düşdün? Əlişir heç vaxt elə şey eləyə bilməz. O elə adam deyil. Uf, sən yenə başqasının tərəfini tutmağa başlamısan? Onun tərəfini tutmuram. Mən sadəcə olanı deyirəm. Əgər onu tutsalar, necə olacaq? Necə olacaq? Bizim planımız məhv olacaq. O həbsxanaya düşməməlidir. Əgər həbsxanaya düşsə belə, bunu biz eləməliyik. Yoxsa Teymuru azad eləməyi tələb eləyə bilmərik. Niyə belə gec gəldi? Ümid eləyirəm, Behzad öldürməyib. Gəldin? Nə oldu? Siz dalaşdınız? Səndən soruşuram, nə oldu? Danış görək. Heç nə. Niyə dalaşdınız? Sən niyə onun yanına getdin? Mən səndən soruşuram. Sən nə eləmisən? Balaca uşaqsan ki, küçədə dalaşırsan, hə? Niyə onun yanına getdin? Sən bilirdin ki, dava olacaq. Mən sənə görə getdim, bildin? Öz arvadıma görə, öz qüruruma görə. Kaş ki, sən də buna layiq olaydın. Serial Space televiziyasının sifarişi ilə dublaj olunub. Sevgi məzarda, ürək azarda, axır bazarda, satıldı namus, nə qaldı yadda, məhəbbət adda, ayaqlar adda, atıldı namus. Ürəklər yara, taleylər qara, namussuzlara quduzdu namus. Satanlar satır, alanlar alır, para qəpiydən ucuzdu namus. Nə qaldı yadda,
Məhəbbət atda, ayaqlar altda Atıldı namus, ürəklər yara Hey, taleylər qara Namussuzlara Ziynətdi namus, qeyrətdi namus Bizə tanrıdan neymətdi namus Sevgi məzarda, ürək azarda Axır bazarda satıldı namus Nə qaldı yadda, məhəbbət adda Ayaqlar altda atıldı namus